Heydər Əliyev niyə Elçi bəyi öldürdü Naxçıvanda? Elçi bəyin prezidentlik dönəmi bitməmiş onu Bakıya buraxmadılar. Buraxan kimi də oteldə zəhərlədilər, öldürdülər. Niyə? Çünki Heydər bilir ki, xalqın qeyrətli oğlanlarını minəcək, asacaq, kəsəcək, türmələrə dolduracaq. Ya Hüseyn deyənləri, Amunçuları, Bozqurtları, xalqı qırdıqca, xalqı sıxdıqca hamı Elçi bəy arzulayacaq. Bəy, bəy deyəcək. Yəni bilmirəm, o bəy sözü də mən biraz qaşınma tutur. Bəyin anası bacısı qəhvə olar mı? Bəyin anası bacısı qəhvə olar mı? Bizim anamız bacımız Türkiyədən belə qəhvəli yedir. Biz nətər bəy ola bilər ya? Bilmirəm, biz o bəy sözü xoşuma gəlmir. O bəydənsə qol çomaq deyərlər, nə çomaq deyərlər. Bəy, bəy, bəy. Müəllim yaxşıdır, yoldaş yaxşıdır. Bəy nə idi bu? Bəy deyəndə bəy, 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 bəy. Görmüsünüz mü Avropada inkişaf etmiş hansısa bir kök verən xanada bəy deyərlər. Görmüsünüz də hansısa bir müsəlman ya xristiyan fərq eləmir. Hansısa bir ölkədə bəy deyərlər. Hansı ölkədə bəy deyirlərsə orada kök verəndən başqa bir şey yox. Bəy nə də? Cənab deyil, yoldaş deyil, nə bilim, sirdaş deyil. Nədir? Bəy nə də ki? Bəy, bəy bilirsən, bəy deyəndə adam nətər? Bəy dedin, padişah dedin. Bəy dedin, knyaz dedin, çar dedin. Bəy dedin, nə bilim, sultan dedin. Xan dedin, xan, şah, padişah dedin, bunun bir fərqi yox. Bəy, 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 təpəsi bəy. Adam elə özünü bəy hiss edir, bəy, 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 özünü bəy. Bu bəy deyəndə bu prezident xalqın xidmətçisi deyilmi? Konstitusiyada o içinə pox olmuş da belə yazılmayıb mı? Bütün o İlham Əliyevin də məmurları deyək ki, mən olsam mənim məmurlarım bu xalqa xidmət edən zibillər olmamalıdır. Xalqa xidmət edən zibilə bəy mi deyil mi? Bəy qoy kənddə kartof səpən Məmmədəli kişi, xiyar sulayan Əhməd kişiyə deyilsin, bəy nə tərsən, bəy. Bir-birinə elə bəy deyilsinlər. Sən nə tərdir? Həm deyirsən konstitusiyada biz xalqın qolluqçusu yox, xalqın şam tutanıyıq. Həm də deyirsən ki, xalq kef eləsin, bazlıq eləsin, biz onun şamını tutmağa hazırıyıq, xalqımız üçün başla tutmağa hazırıyıq. Həm də deyirsən mənə bəydir, bəy, bəy. Nə bəy? Almaniyada bəy deyil, her deyil, cənab, cənab, yoldaş, cənab. Bəlkə səhv deyirəm yoldaş, şəhsən mən prezidentəm, mən məmurlarım, gəlib. Biri var deyəsən yoldaş icra başçısı, biri var deyəsən yoldaş bələdiyyə, yoldaş icra başçısı, yoldaş nazir. Bir də var ki, biraz inkişaf eləmiş ölkə olardısa, cənab nazir. Bir də deyəsən, bir də var bəy, bəy, bəy. Bəy, avtomatik özünü nə hiss edir? Bəy, padişah. Özünü bir pillə yuxarıda, yuxarıdan aşağı belə baxır. Bizim struktur elədir ki, birdən-birə bu ölkəyə demokratiya gələ bilməz. Demokratiya gələ bilməz, hamı bir-birinin götünü dağılar. Birdən-birə bizə demokratiya gələnməz, hissə-hissə gələ bilər. İkinci, hələ Ermənistana gəlməyib, ha. Hələ Ermənistana Paşinyan demokratiya, 2-4 dönəm Paşinyan demokratiya gətirənmədi, ha. Bu qədər qırdı, astı, kəsdi, Trump'ın yanından əl çəkmədi, Almaniyanın arxasına aldı, vizaları qaldırdı, nələr Ermənistana sərmayə gətirdi, zavodlar, fabriklər açdı. Bizim generalımızın aldığı puldan çox, bizim general nə qədər alır? Hərbi hissə komandir, general vəzifəsi eləmi? Polkovnik, general vəzifəsi olan hətta hərbi hissə komandirinin akıl adı nə qədərdir, bilirsinizmi? 1750 manat. Generalın, hərbi hissə komandirinin akıl adı 1750 manat, 1800 manat. Ermənistanın maxesinin əskərinin maaşı nə qədərdir? Orada əskəri yoxdur. Maxenin maaşı nə qədərdir? 1850 dollardır. Baxın, indi siz analiz edin. Analiz edin də eləmədən. Neredeyse Ermənistanın 2 dənə maxesi, daha doğrusu bir maxesi bizim 2 generalın pulunu alır. Nəzərə alın ki, Ermənistanda hər şey bizdən qat-qat ucuzdur. Onu nəzərə alın ki, Ermənistanda bizdən hər şey qat-qat ucuzdur. Hətta Gürcüstanda Ermənistandan bahadır deyə ermənilər məhsulunu gətirib Gürcüstanda satırlar. Sizdə domuz əti neçədir? Toyuq əti neçədir? Azərbaycanda domuz əti neçədir? Gəncə Qazan sonrası bülbül deyə kilosu 10 manatdan aşağı deyil. Hələ mən Azərbaycanda 10 manat idi kilosu. 10 manat idi kilosu. Donuz əti yemək. Elə qəşəng yemək olur ki, donuz ətini. Qəşəng yemək olur. Şimdi elə yemək olur. Xalqın sərvətini yemə. Cəmaət adam əti yeyir, pişdəyində. Adam əti yeyən İlham Əliyev ölkənin başında da boş-boş danışmayın ki. Donuz əti yeyən toliklərin əlini öpürsünüz, Donuz əti yeyən o Ziya Məmmədovun oğlunla görüşmək üçün, onun əlini öpmək üçün millət o çirətə durar. Boş-boş danışmayın. Yeyinə donuz əti. Nəyə ziyanıymış? İnsan ətinə bənzəyirmiş. Nəyə ziyanıymış? Nə dırnaqlıymış. Nəyə ziyanıymış? Nəymiş? Nəyə ziyanıymış? Şeydir. Adam tez ölürmüş, xəstəlik tuturmuş. Nə xəstəliyə? Avropa, gedin qəbirstanlıqlarına baxın, görün, 80 yaşında heç meyit, ölən adam tapa bilirsiniz mi? 80 yaşında ölən adam tapa bilirsiniz mi? Boş-boş danışmayın, gedin donuz ətindən, kababdan qoyun, elə qəşəng kabab olur. Elə qəşəng kabab olur. Əli xalqın sərvətini yeminə. Ay bax, tut arağından için. Molla, harda molla gördün, tut götünü zolla. İmkanı var getməkçidə molla qayıb. Və salam. Məscidlər, deyəcəm, məscid Allahın evidir. Allahın evi deyiləmi? 28 dənə məscidi uçub İlham Əliyev, niyə səsin çıxmadı? Allahın evi deyiləmi? 3 dənə cüc nazirinin ayaqları altında namaz qılırsan, niyə səsin çıxmır? Boş-boş danışma. Boş-boş. Peyğəmbər gəlib o deyirlər, özləri dinlədir. Gəlib gör ki, yiyib içirlər, deyilmiş olsun. Qaydanda görürlər, dava salır, deyir, haramınız olsun. Adam var, yiyib içəndə ancaq dalaşır. Görmüsünüz də.
Adam var yiyib içəndə ancaq dalaşır. Bəlkə səhv deyirəm. Adam var yeyib içəndə ancaq gülür. Ancaq oynayır. Elə deyim. Mən şəxsən mən yeyib içəndə ancaq gülürəm, oynayıram. Yəni balıq tutmaq istəyirəm, bir şənlənmək istəyirəm. Mən naburu dikəndə mən davadan uzaq olmuşam həyatı boyu. Kimsə deyəməz ki, qabı 100 qram araq içdi dalaş. Kimsə bunu deyəməz. Deyələmədim. Bəzi adam var içəndən sonra yatmağa çalışır. Məsələn, mən bir iki qohumlarım da var. İçəndən sonra yatmağa. Məsələn, dədəm içəndən sonra uzanırdı yatmağa və sakit yatmağa çalışır. Məsələn, mənim əmim içəndə dalaşırdı. Bu yaxınlar rəhmətə getdi, Allah rəhmət eləsin. Deyələmədim. İndi sözüm indi ondan getmir. Ay, bu dünyaya çağımı çaxacaqsınız. Ay, heç bir xalqın özündən zəifin başına vurub əlindən sərvətini, çörəyini alıb yeməcinə. Donuz əti də ye. Həmən halal eləyəm olsa, ye. Donuz əti də ye. Bax, belə ara, vodka yiç. Üzüm arağı, tut arağı, bax, belə nədir o? Soğal arağı imkanın varsa. Dağlarda var meyvələr, çəkginə, işginə. Başına dönüm dolanayım. Hansı uçaçkovka qoymur səni araq çəkməyə, bana sən gələ uçaçkovya tapşırayım, mən özünü ağıl aparsın. Yoxsa donuz əti yemə, o haramdır. O aşurədə sabun əzdin, bax yerin cəhənnəmdir. Yox nə bilim tut arağı içdin, boş-boş danışmayın ki. Yiyin için, kayf eləyin. Elə ən yemələt donuz ətidir. Ən yemələt donuz əti. İyi gəlirmiş, gedirsən qoyun ətindən donuz ətini qabağına qoy, imsilə. Gör hansının iyisi çox gəlir. Səhv deyirəm qardaşlar, xahiş burada yazın da 266 nəfər var. Səhv deyirəmsə deyin ki, ay vicdansız, səhv deyirsən. Səhv deyirsən. Donuz pox yirmiş. Ya donuz pox yirmiş. Pox yesin də. Donuz pox yiyir, eləmi? Deyirsə adam poxu da yiyir. Hələ, toyuq da adam poxu yiyir. Yemir, yalancın atasına lənət. Toyuq adam poxu yemir, toyuq da adam poxu yiyir. Onda niyə toyuq əti yiyirsən sən? Niyə? Niyə toyuq əti yiyirsən də? Toyuq deyil, donuzu niyə yemirsən? Xalqın sərvətini yiyirsən, donuz əti yemək olmaz, ha? Xalqın sərvətini yiyirsən, araq içmək olmaz, ha? Hani bə deyirdi, siz bu hamısını Allah insan üçün yaradıbdı. Hani bə deyirdi, Allah insan üçün yaradıbdı. Məkkədə bu saat araq satışını da, içkilərini də, diskotekalarda Məkkədə belə açıq elan elədilər. Deyil ola. Sən Əfqanistanda yaşamaq istəyirsən, ha? Əfqanistanda yaşamaq istəyirsən, git yaşa da. Mən gələcəkdə Azərbaycana gələn kimi sizin hamınızı Əfqanistanda yaşamaq üçün əlimdən gələn eləyəcəyim. Gedin Əfqanistanda yaşayın. Qardaş, burada yazıram, burada mən cavab yazmadım. Biri yazdı, səhv deyirsən. Burada yazın da, burada yazın, xahiş edirəm, 276 adam var. Düz deyirəmmi? Səhv deyirəmmi? Yaz da, əlin qurusun, yaz da. Səhv deyirəmsə, yaz yinən ki, nəyi səhv deyirəm? Burada durub o işarə qoymayın, mənim sözümə cavab yazın. Düz mü deyirəm? Düz deyirəmsə yazın, düz. Səhv mi deyirəm? Səhv deyirəmsə də yazın, səhv deyirsən və nəyi səhv deyirəm? Onu izah ilə mən oxuyacağım sizə. Səhv deyirəmsə nəyi səhv deyirəm yaz. Yenə yazmırlar. Mən sizə nə sual verirəm? Götürsən işdirsin məni. Bəzilərinə aid deyil. Mən sizə sadə sual verdim də, mənim sualıma cavab yazın. Düz deyirəmsə yazın, düz deyirsən. Səhv deyirəmsə səhv deyirsən, yaz cavabının nəyi səhv deyirəm deyə mən onu izah edeyim də. Estağfurullah. Hamısı molla kəsildi başımıza. Bu görüm hələ nə deyirlər? Səhv yazan varmı? Nəyi səhv deyirəm mən orada düzəliş eləyim və yaxud izahat verin. Sən hər zaman düz deyirsən, düz. Və yaxud səhv deyənlər var idi. O səhvimi deyim dana. Səhvimi, qadınla yatırlar, yarıdan çox millət qadınla yatır, öpüləsi yerə basırlar, basılası yerə öpürlər, kişilər deyir mollayam. Yaxınlaşırsan, qadan alayım, mən bir arağım var, hər iki adamam bu Stalovada bir çörək yiyeyim. Hamısı narkotik çəkirlər. Deyirlər, biz içki qəbul eləmirik. Narkotik çəkməyə icazə var. Əfqanistanda narkotik çəkməyə icazə var. Amma araq içməyə icazə yox. Bu köpək olun, bu ikisi də insanın kafasını uyuşturmur mu? Uyuşturur. Və onda niyə narkotikə icazə verirsiniz, arağa yox? Niyə? Səhv deyirəm dostlar. Narkotikin təsiri arağın təsirindən daha çox daxı, daha pis daxı fəsadları. Qorxuluk yazmağa nə qorxusan, nə qaqa yazmağa? Mən nəyə qorxusan, səhv deyirəmsə, nəyi səhv deyirəm, yaz mən ona izahat verim də, qadasın, mən səni söymürəm ki. Döymürəm ki. Nə izahat verim, nə bir şey deyirsən. İndi mən oturmuşam, içirəm. Bax, sonra ki, gəldim, tutaq ki, gəldin Azərbaycandayam. Bir də gördüm ki, İllisuda mı, Əsrik bulaqlarında mı, yardımlı tərəfdə mi, haradasa da Narzanda, Marzanda, Pazzanda, haradasa donuz kababı çəkirəm, tut arağından da içirəm. Sən gəl mənlə içməyəsən, ha? Mənə kafir kimi baxasan, ha? Mənə kafir kimi baxasan. Ki, axı sən Almaniyaya gəlmək istəyirsən. Axı sən kafirlərin telefonunu hərləyirsən. Axı sən kafirlərin ölkəsində yaşayırsan. Axı sən kafirlərin ölkəsindən gələn puldan dolanırsan. Axı neftimizi belə kafirlərə satırıq, ölkəyə dollar gəlir. O dollarla, nələrsə yenə pula payı da olsa istifadə edirsən axı. Nefti pul olmasa nə olar? İlham Əliyev hamımızın orqanlarını bizim nədən satışa çıxarda. Daha polis tutar belə. Polis tutar əgər o neft də olmasa biz nə olacaq? Bəziləri neft olanda azad olacaq. Azad olmayacaqsan sən.
Ne kadar İlham Əliyev ortada ölkənin daxilində, ölkənin xaricində sən azad olmayacaqsan. Səni polis tutacaq, o buradan yaracaq, böreğinin birini çıxardıb, o qaba salacaq, aparacaq satmağa. Yəni Kanadaya çoponluq xarabası. Deyir ki, İlham Cinəndən. Ay Məlahət, nə qədər gül çiçək qoyursan, ürək qoyursan, bir nəsə də yazdan ha. O bir şeyimizi spam aparmaqdan başqa onun bir xəbər, xeyri yoxdur. Deməli, bana görə nə yazın? Burada bir... Ama ağıllı şeyler yazın, ürək qoymayın orada. Ağıllı şeyler yazın. Allah insan ağlı dumanlandıran şeyleri, sağlamlığa zərər vuran şeyleri yeyib içməyi haram eləyib. Hansı Allah elədi? Harada elədi onu de görün. De görüm də harada eləyib Allah? Allahla irtibata kim keçibdi? Allah ümumiyyətcə nətər deyir, çəkdir, dişidir. Nədir Allah? Kim irtibata keçdi? Hansı kitabda yazdı ki? Hansı kitabda yazdı ki? Allah Teala bunu haram eləyibdi. O yazılan kitablar Allah'ın kitabıdır mı? Niye yalan danışırsan abi? O kitabdan bir tane yalan tutunmuşsa, sizden 100 tane yalan tutun. Bütün Zebur, İncil, Tevrat, Kur'an-ı Kerim hamısında yazılır ki Adem'le Havva 5-7 min arası 5-7 min il arası dünyaya gəlib Adem ve Havva. Ama halbuki 13 min il qabaq Göbəkli Təpədə əməliyyat olubdu. Beyin əməliyyatı insanın. İnsanların tarixi 150 milyon ildir. Meymundan o integrasiya dönemi. Niye yalan danışırsın? Allah deyib. Elə bir Allah'tan bir yerde olur be. Boş danışma, Allah dediğin elə enerjidir hamısı. Bəli, enerjiyle idarə olunur dünya. Her şey torpaqdan yaranır, bəli. Ve insan da torpaqdan, ağaç, daş, o demir, dümür, aparat, her şey torpaqdan. Dünyada birinci o vaxtı. Ancak torpaq var idi, torpaq. Əlbəttə her şey torpaqdan yaranır. Daş, demir, bu taxta, bu məsələn deyək ki, o divan, nə bilim o paltar, ham torpaqdan yaranır da. Torpaqdan pambıq yaranır, pambıqdan bu yaranır. Torpaqdan meymun yaranır, meymundan biz yaranmışıq. Ama çok şeyler var o Kur'an-ı Kerim'de yalandı. Bunu ayrı meselede. Burada yalan yazılıbdır. Bunu bilmeyen adam mı var ki? Çok şey var. Ben elə yani irat tutulası, teknolojiyle düz gelmeyen çok şey var. Hatta Türkiye'nin prezidenti Recep Tayyip Erdoğan bile dedi ki Kur'an-ı Kerim güncellənməlidir. Bana göre burada başka ne yazılır? Deməli, düzəməli bir şey yazan yoktu mu? Qoy oxuyum. Meymun həmişə meymun olub. İnsan həmişə insan olubdur. Tam doğru Mamit bəy sizi nəsə kim hansı ətdən ürəyi götürür, yeyir, təkcə insan əti qadağandır. Kim hansı ətdən bir ürəyi istəyir, yesin insan. Arkadaşlar, bütün her şey insan üçün yaranıb. Dünyada her şey insan üçün yaranıbdır. İnsan da insanın genimi olarak yaranıbdır. Adem Havvanın oğlanlarının birbirini qırması da elə insanlığın birbirini didməsinin ilk bariz nümunəsidir. Qabi sən elə deyirsən, ancaq mən eşitdiyim belədir ki, insan 60 milyon il bundan əvvəl yaranıb. Ay qardaşlar, mən deyirəm 150 milyon il yaranıb, sən deyirsən 60 milyon il. Allah canını sağ eləsin. Ya mən səhv deyirəm, sən düz deyirsən, problem yoxdur. Amma bütün hallarda 60 milyon il qabaq deyirsən. Amma bizim bütün bu Allah'ın göndərdiyi güya kitablarda 5-6 min il qabaq yaranıb axı. İlk insan Adem. Belə deyirlər axı. Başa düşün, milyon hara, min hara. Yaranan, yaradana görə sev, yaradıcı var, Allah deyirlər, Tanrı deyirlər. Bu Allah Kur'an'ı Səməd Əhəd. Bu ayın oxuyur burada. Allah Allah. Kur'an-ı Kerim İyosusadır, güncəllənsin. Mən demirəm güncəllənsin. Erdoğanın sözünü deyirəm. Deməli, Günəş nədən yaranıb? Günəş nədən yaranıb? O nə sualı deyirsən, Günəş? Galaktikanın bir və ya bir neçə galaktikanın, bəlkə də təkcə bizim galaktikanın bir planetidir də, nədən yaranıb? Necə yəni nədən yaranıb? Mən nə bilim nədən yaranıb? Kainatı yaradan yaradıbdır. Allah yaradıb, biyoenerjinə yaranıbdır. Nə bilim, heç nə, bunun Allahla əlaqəsi var mı, yoxdur mu? Mən nə deyə bilərəm? Günəş nədən yaranıb? Niyə yaranıb? Günəşin məqsədi planetləri işlandır. Mənim xəbərim var xəbərdə, mən bunu da sağ deyim. Sən izahatını yaz görün, günəş nədən yaranıb? Xəbərin var mı ki, sənin başqa bir günəş də var, başqa galaktikalarda? Alimlər onu tapıblar. Var mı xəbərin? Niyə yaranıb? Niyə yaranıb? Onu desən cavabını asanlıqla vermək olar ki, bütün həyatın, bəşəriyyət o günəş işığına bağlıdır. Günəş olmasa heç nə ola bilməz. Bütün enerji, hər şey günəşə bağlıdır. Günəş olmasa dünya, bəşəriyyət olmaz. Canlılar olmaz. Amma günəş nətər yarandı? Yenə desəydin ki, göy nətər yarandı, deyərdim ki, zəlzələ oldu. Qafqaz dağları töküldü orada, qabağın kəsdi, yarandı. Mən nə bilim günəş nətər, niyə yarandı? Daha doğrusu, necə yarandı günəş? Allah'ın bir düzenidir de, Allah'ın bir ne bileyim ya Allah'ın diye ya bu kainatı yaradanın bir düzenidir de. Keçək, baxaq burada, günəş niyə yarandı? Nə yaxşı mən sana deyirəm onda, Himalay dağı niyə yarandı? Lazım idi.
Ha? Grenlandiya əvvəl quru sahə idi. Dünya ilk dəfə insanlar Grenlandiyada yaşayırdı. Grenlandiyada. Grenlandiya indi buzlaqlardır. Qıraqda bir balaca bir neçə min, 44 min insan yaşayır. Grenlandiya niyə elə oldu? Şimal buzlu okean niyə elə oldu? Yəni, dünyanın niyə su bastı? Niyə belə oldu? Niyə? Mariana çökənliyi nəyə lazım idi? Necə yarandı? Qərib adam deyil. Suala bax, günəş necə yarandı? O sən ondan başa deyə bilərsən ki, Jupiter, Venera, Mars, Ay, nə bilim o birisi, o necə yarandı? Heç olmasa sən necə, özün necə yarandığını o sualı ver, ona heç olmasa bir cavab verək. Uzaqdan necə günəş necə yarandı günəş? İndi bu adam ki, öz məzhəbincə Allahın varlığını sübut eləmək istəyir də, Allahın varlığını nə bilim nəyini sübut eləmək. Biz demirik ki, Allah yoxdur, Allah var. Hansısa bir kontrol edən, hansısa bir idarə, yaradan, daha doğrusu yaradan var. Kontrol edən yox, yaradan var. Daha görə burada nə yazılır? Himalay duzu insana xeyirdir. Duza görə mi yarandı Zəfər bəy? Daha görə. Bu günəş partlayışdan yaranıb, bu boş-boş danışma da. Bunu yalan deyib. Günəşdə daimi partlayışlar var. Günəşdə hər gün partlayışlar var. Biraz balaca, biraz yekə. Partlayışdan yaranır. Nə partladı yarandı? Başda da izah elədi. Hansı planetlər partladı, oradan bir doğuldu günəş yarandı. Heç nə işdir ki, günəşdə partlayış olur. Deyək günəş var. Günəşdə hər gün partlayış olur. Günəşdə olan partlayışlar bu yer üzündə olsaydı, bir dənəsi orta səviyyəli partlayış yer üzündə olsaydı, yer öz oxundan çıxar. Nəysə eşidirsən, amma düzəməli eşitməyirsən. Adam elə sual verər ki, onun cavabını özü bilər. Bunun bir cavabı ola bilər ki, Allah yaradıb və salam. Kainatı düzənə, canlı bəşəriyyəti yaratmaq üçün. Allah yaradıb. Bundan başqa cavab kimsə irəli gedə bilməz. Qaqarin getdi. Harada gördün Qaqarin getdi, aya çıxdı? Qaqarin getdi, Marsa, aya kim çıxdı? Hamısı yalan söhbətlərdə ki. Keçən biri gəlib Amerikada demişlər ki, mən yalandan Ayzaq görməmişim. Yalanla mənim üzərindən kino çəkilər, güya getdim aya gəldim. Adamı sırası öldürdülər. Hani Qaqarin? Qaqarin aya getdi, gəldi, götün çöplədə. Eləmi? Hani Qaqarin? Niyə qoymadılar xalqın içinə çıxsın? Nə ay, nə Qaqarin, nə zada ki, boş-boş danışmıyor. Buradan buraya İranın mollalar, götü poxlu mollaların atdığı raketi göydə vurub sala bilmirlər. Dünyanı idarə edən Tel Avivi darmadağın eləyir. Bunlar düşüblər ki, boş-boş danışmayın, görək bəziləriniz. Cavabını bilmədiyin sual da yazmayın. İnsan 3 milyon il laboratoriyalarda yaradılıbdır. Milyon gərəkdir, 2 milyon. Mən şəxsən, bu Vüqar bəy bilmirəm, yazır. Mən şəxsən insanların yurt dışı varlıqlardan, onların laboratoriyalarında yarandığından daha çox əminəm. Daha çox bu mənim beynimə, kafama yatır ki, insanlar laboratoriyalarda yaradılıb. Nəinki insanlar? Qarışqasından tutun, dəniz o ürünlərindən, hamısını laboratoriyada yaradıblar. Deyəcəksiniz, nə təl? Bunu necə ispat edə bilərsən? Bəli, ispat edirəm. Amerikanın laboratoriyalarında yeni növ heyvanlar yaradıblar. Balaca eşək boyda dinozavrlar yaradıblar. O dinozavrlar bir-birindən cütləşir də, balası da olur. Yaxşı, buradan bura aya gedə bilməyən adam. Buradan bura hani ağzımızın içində olan Marsa, qızıl planetə gedə bilməyən biz insanlar laboratoriyada heyvanlar yaradırıq. O heyvanların da balası olur. Bitkilər yaradırıq, yeni növ. Bunu biz bacarırıqsa 60 min il, işıq ili uzaq bölgələrdən gələn adamlar görün nəyi bacarırlar, nə yarada bilərlər. Baxın, bizim texnologiyamız, bunu texnologiya ilə edirlər. Bizim texnologiyamız, yəni bir yeni növ heyvanlar indi baxırlar da, dinozavrun balaca variantınız adı. Bunu yarada bilirlərsə bizim bu götü poxlular. Əcaba, biz heç aya çıxa bilmirik. Bir işıq ili qalsın o yana. İşıq saniyəsi qalsın o yana. Biz hələ səsdən sürətli, adam gedə biləsi şey yox ha. Səsdən sürətli biz raket, silah, zorla hələ bir neçə dəfə səsdən sürətli silahı istehsal eləmişik. Zorla. Biz işıq ili məsafəyə getmək üçün gələk 100 il, 50 il, 100 il nə qədərsə yaşayaq. 1000 il. Bəlkə də neçə min il yaşamalıyıq ki, biz işıq hızına ulaşa bilək. İndi görün, biz bu heyvanı yaratmağı bacardıqsa, 60 min il işıq ili, 60 min işıq ili gələn o yad planetlər gör nəyə qadirdir, nələrə qadirdir. Deyəcəksiniz, onları Allah yaradı. Onda onları Allah yaradı da. Bizi onlar yaradıbsa onları da Allah yaradı da. Nədir bu? Subordinasiya qaydalarıdır mı bu? Mən bunu yarattım, o bunu bir-birimizə biyyət eləyək. Onda Allah da qalaq biz uzaylılara biyyət eləyək də. Və nə oldu elə? Və nə oldu? Bu Allahın onda ikisi, bu əgər Allah uzaylıları yaratdısa, onlar 60 min işıq ili gedirlər. Onlar demək ki, Allah bilir, 150 min, 200 min, neçə min illər yaşayırlar. Neçə min illər yaşayırlar. Yaxşı, onda Allah bizi niyə qoymur yaşamağa? Niyə qoymur yaşamağa da? Və yaxud Allah Taala onda yaşadıbsa, bizi bu dünyaya göz açdırıbsa, niyə onda
İnsan əti yiyənləri başımıza cəllad eləyiblər. Allah təala onların başına daş salmır. Harada pul olan var, qəddardır, qatildir. 100 il, 150 il yaşayır. Harada kasıb var, dünyaya göz açıb aparıb ya orada qırdırırlar, ya burada qırdırırlar, ya da doğar doğmaz ölür. Yəni nətər olur? Onda iki tirəlik var. Həm bu planetdə iki tirəlik var. Həm də Allah yaratdığı o biri planetdəki qüvvələrlə bizə ayrı seçkilik eləyir. Onlara bizə barmaq arası baxır belə. Onlara hər cürə şərait yaradır. Hər cür onlara imkan yaradır. Bəlkə səhv deyirəm mən. Qadınlarım bəlkə səhv deyirəm. Ay ki, nə danışırsınız? Mənim düşüncəm odur ki, elə o laboratoriyalarda yaradıblar bizi. Vəssalam qutardı. Biz yaradılamayıq. Əksəriyyətimiz %99,9% bəlkə də daha çox. Biz sadəcə yaradılmışıq. Daha yolda öləcəyik. Necə ki balıqlar birdən-birə bir neçə milyon kürü qoyur ha. Biz də elə ölən ölür, baxsa axırda bir-biri keçələnəndə balıq götündə 10 dənə, 5 dənə qalaya qalmıyor. Eləcə də heyvanlar, quşlar. Biz də eləyik. Gözümüzü açdıq yarandıqda harda ölərik, harda qalarıq. Nə Allah, nə Peyğəmbər, nə İsa, nə Məsih, nə Musa. Bu bazı yalan şeylər. Həqiqətən o biz düşündüyümüz Allah olsaydı, bizə o dərs keçilərik Allah, Allah, Allah. Həqiqətən o Allah olsaydı. Həqiqətən o Məhəmməd, İsa, nə Peyğəmbər, Mehdi, o birisilər, bu birisilər. Hər millət birini gözləyir gəlib bunu xilas edəcək. Həqiqətən onlar olsaydı, həqiqətən bu Peyğəmbərlər olsaydı, bu yazıldığı kimi, deyildiyi kimi, təbliğ edildiyi kimi olsaydı, inan Allaha, İlham Əliyev Pusat birisine olmuşdu. İlham Əliyevin Pusat nətərdir? Sümüylə çürümüşdü. Baxırsan, bugün İranı kimlər dağıdır ha? 70.000 Qəzzada, körpələri kim xışladı ha? Epşteyində ləvənci pişirirlər, toyuq ləvəncisi, talışlar. Talışlar toyuq ləvəncisi pişirən kimi, Epşteyn də uşağı ləvənci kimi pişirib qoyurlar qabağa, ayaqlarına belə bağlayıb. Bugün dünyanı onlar çalxalayır. Hani Allah, hani Mehdi, Məhəmməd hani? Ya Hüseyin, nə bilim o birisi. Bir balaca Hüseyin adı altında birləşirlər. Hə, bildik. İranda nəyəsə nail oldu, İmam Hüseyin adı. Nəyəsə səbəb oldu. Hə, nə olsun ki? Nə olsun ki? Sabah Türkiyədə belə bir şey olsa, onların o qədər də Hüseyni yoxdur. Onlar da Atatürk deyə birləşəcəklər. Bəlkə səhv deyiləm dostlar. Yəni, ola bilər mən səhv deyiləm. Ola bilər sən ömrü boyu namaz qılıbsan, dindarlıq eləyibsən, dinçilik eləyibsən. Sən düşünürsən ki, yerin cənnətdir və Qabil kimi adamın sözünə cavab verməlisən, onu özünə borc bilirsən. Ola bilər. Amma sən sabah xəstələnsən, dişin ağrısa, sənin dişin ağrısa, səhərə kimi ulasan, nəyin közün, ailən, qonşuları belə yatmağa qoymasan, 5 manatlıq dərman olmasa sən, heç bir Allah, heç bir kitab, heç bir Quran səni o ağrıdan qurtara bilmir. Elə deyilmi? Sənin bədənində enerji olmasa, sən hambalıq edib, fəhləli edib, 5 manat qazanmasan, heç bir Allah sənə o Allahdan buyruq, ağzına buyruq, yemək tullamır. Yalandan deyirlər o var. Quranda nə yazılır? Ağrı kəsici ayələr var. Hədislərdə, Quranda, nə bilim nələrlə. Oxu da axşama kimi oxu görün bir ağrını kəsəcəkmi? Oxu görün kəsəcəkmi? Bir raketin qabağına ala biləcəksənmi? Ona görə bir gün elmlə məşğul olmaq 40 il, nə bilim neçə il ibadətdən üstündür deyirlər. Bu gün üçün deyirlər. Bu gün İranın o əlində o raketlər olmasaydı, İranı şam-şum eləyib körpəsinə qədər qıracaqdılar. Qəzza kimi eləyəcəkdilər. Amma bugün İranın qabağında diz çökürlər. Niyə? İran ağıllı tərpənib mollalar. Biraz İngilisdən, biraz Çindən, biraz Ruslardan oğurlayıblar. Ya müttəfiqlik əsasında, mən dəqiq bilirəm, bizim generalımız təyyarənin motorunu satıb onlara, gəmilərin motorunu satıb onlara, helikopterin motorunu satıblar İrana. Mən bilirəm, bunu efirdə dəfələrlə demişim. Oğurlayıblar, çalıblar, çapıblar. Nələrsə eləməyə çalışıblar. Bugün ayaqda qalırlar. Amerikan dizini yerə qoyurlar. Bəli, texnologiya, elm. Türkiyədə də alimləri öldürdülər. Hər nəysə. Burada yazır, din ərəb uydurmasıdır. Yox qardaşım, yox. Din ərəb uydurması deyil. Din Yahudinin uydurmasıdır. Ərəbin yox. Bizim kökümüz Yahudidir. Yahudinin uydurmasıdır və Quranı da yazanın adı Yahudilər deyir. Kərimdir, ona görə Quran-ı Kərim qoyublar. Bunu Yahudilər deyir. Mən demirəm. Bir də mənim boynuma yıxarsınız. Qabil mətləbə ki, ən savadlı mənəm yazırım mən. Deməli, Allah Babilə səni savad bəxş eləsin. Dona gedir yayım. Dona niyə gedir yayım? Yayımım necə gedir? Ümumiyyətcə bir yazın görün yayımda donmaz ad varmı? Xahiş edirəm yazın. Bilət də biz nə qədər necə gedir? Yayım necə gedir? Xahiş edirəm yazın. Görək burada başqa İranın doğası da var, xiyarı da var. Bəli. Xiyar, Azərbaycana satılan xiyarın yarısı İrandan gəlir. Molla yanına gedirsən, cadugar yanına oxusun deyə getmədən niyə gedirsən? Belə bir şey yazır. Molla yanına. Gedənləri qınıyır. Ay qadanalım, bax sən burada yalan yazırsan, bu savadsızca yazırsan, çok kofi. Çox savadsızca, cahilcə yazırsan sən. Ağılsızca yazırsan sən. Sən bilirsənmi ki, Almaniyada, Fransada, Almanlar, İngilislər, Fransızlar, İsveçlər, sən bilirsənmi Yahudilər,
Ukrayna, Rusiyalılar. Bunlar bizdən də betər cadugara gedirlər, bilirsənmi? Onlar nəyə görə gedirlər cadugara? Onlar heç vaxt qonşunun evini yıxmağa görə getmirlər. Qonşunun ailəsini dağıtmağa görə getmirlər. Onlar bir-birinə sevgilərini bağlamaq üçün, əbədiyyətə üçün bir-birinə nə olmaq üçün, ya həyatda hansısa bir başarılara ulaşmaq üçün cadugar yanına gedirlər. Ya gələcəyini bir, nə bilim, kimləsə eşitməkdən ötəri. Bizimkilər nə üçün? Qonşunun evi başına yıxılsın, qonşunun evi yansın, içindən salamat çıxmasın, ingə deyən qalmasın. Bizimkilər belə şeyə görə gedir. Vay o günə ki, o gəlinin o güzgü tutular dalında götündə. Vay o güzgü qırılıb, onun hər çingizini biri cibinə qoyacaq. O güzgü ilə necə əməl eləmək olur, bilirsin. Bəlkə səhv deyirəm, qadan nəzarət. Cadu hər yerdə var, tilsim hər yerdə var. Hələ ən zəif cadu Azərbaycandadır. Yeganə ölkəyik ki, 99 bütün o cadugarlar var ya Azərbaycanda. İkisindən, üçündən başqa hamısı hamını alladır. Bir poxa da layiq deyirlər. Amma bizi alladan cadugarlar kimi cadugarlar xarici ölkələrdə onu ya saymazlar ya da o cəmaatı ilə alladanmaz. Burada vergi verirlər ya onlar. Cəmaatı ilə alladanmaz. Azərbaycanda, dünyada heç harda çöp qalmır uşaqlardan, bir dənə Azərbaycanda qalır. Dünyada heç harda bir kənddə 40 dənə cadugar yoxdur, təkcə qoylarda 40 dənə cadugar var. Başınıza dönüm. Mən səhv demirəm, hangi adamsan? Bu nətər oldu bu cadugar boyda Ukrayna kimi ölkədən 10 dənə cadugar, düzəməlli cadugar sayıya çıxmıyor. Amma bizim bir kənddə 10 dənə var, 20 dənə var, 40 dənə var. Yetən qabağına bir kasa qoy oraya, güya ki baxıcıdır. 10 nəfərə bir şey deyir, buğda düzələndə gələrsən, buğda düzələnə kimi işin düzələcək, düzələnə kimi düzəlməsə gələrsən, 10 nəfərdən ikisinin üçün işi düzəlir avtomatik. Ya düz. Neysə, baxa görə. Cin ancaq Azərbaycanlara girir, cin ancaq Azərbaycanlara girir. Deməzdim, xaricilərə də girir. Cin ancaq Azərbaycanlara girir. Bu da bir oyundur, bunu da bir monopoliya çeviriblər. Buradan da yiyirlər, haram yiyirlər. Amma o cin çıxartdı, nə bilim, nə çıxartdı, çoxsu yalan şeydir. Çoxsu deyəndə 99% yalandır. Demək olar 100% yalandır. 100% yalan. Amma ki, dəyərlən vətənlərim, o cin girmək, yaxınlaşmaq, vurmaq belə şeylər var. O kitablarda da qeyd olunub. Qeyd olunmasa da var. Əvvəllər lap çox idi bu cinlər. Sonra bu əkin, tikin insanların sayının çoxalması onları sayının azalmasına, daha doğrusu gözə görünməz olmasına səbəb oldu. Buna görə buradan gələcəkdə planetimiz Qabil bəy, planlarımız Qabil bəy olacaq. Bilməm, nəsə yazmaq sualınız varsa deyin, mən sual yoxdursa, burada efirdə proqrama uyğun danışım, müəyyən məsələlər var, hadisələr var. Amma bu sual varsa cavab verin də söz sual. Cin yoxdur, zarafat edirəm. Yox, cin var. Cin nə var? Gözə görünməz qüvvələr var. Var. Bunu alimlər təsdiq edib. Bunu bütün həyatı, necə deyim, sizə bir şey deyim də mən məsələn. Elə belə şey deyil. Məsələn, adicə biz zərduş olmuşuq da. Adicə biz zərduş olmuşuq. Oda sitayiş eləmişik. Görün bizim odla bağlı nə qədər atalar sözləri var məsələn. Dəyərlən vətən, siz yazın bura bax, odla bağlı, od alovdan bağlı nə qədər atalar sözləri var, nə qədər kəlamlar var, zamanəmizə gələn kəlamlar. Fikirləşin, yazın, mən də sizdən bir yerdə fikirləşirəm. Yazın. Odla bağlı. Nə qədər, söhbət atalar sözündən getmir, nə qədər kəlamlar var, sözlər var, bizim zamanəmizə qədər gəlib çıxıbdır. İndi bu cinlərlə bağlı, gözə görünməz qüvvələrlə bağlı nə qədər kəlamlar var ki, bizim zamanəmizə qədər gəlib çatıbdır. Şəxsən məni cin vurubdur. Zaman olubdur məni, blogerlər bilir, məni cin vurubdur. Şəxsən mənim atamın dost doğma bibisini cin öldürübdür. Həmişə atam danışardı onu mənə. Yəni cinlər hər zaman insanların arasında daha sıx görünüb əvvəlki zamanlarda. Yəni, bəli, Quran-ı Kərimdə cin surəsi var. Özcə vaxt deyirsiniz, Qurana inanırıq. Düzdür, mən orada Allahdan gələn kitab olduğuna inanmıram, onu yazıblar, ağıl adamlar yazıb. Sadəcə səhvlikləri də zamanəmizlə uyğun olmayan, uyuşmayan nələrsə var o heç. Amma onu ağıllı adamlar yazıb o Quran-ı Kərim kitabını. Çox ağıllı adamlar yazıb. O kitabın insanlara ziyanı yoxdur, xeyri var. Çox halda xeyri var, çox halda yox. Demək olar ki, o kitabın ziyanı yoxdur, xeyri var. Amma o maalesef ki, o kitabı oxuyursan, başa düşmək çətindir. Hətta onun Azərbaycan dilində, Türk dilində olan tərcüməsini belə oxusan, heç nə başa düşmürsən. Gələ kimsə otura sənə başa salan. Baxına, başqa kitabları, dini kitabları oxuyursan, Yahudilərin kitabını, Xristiyanların kitabını oxuyursan, başa düşürsən. Amma bizim kitabı ilə yazıb da gələ bir başa salan olar. Mən bilirəm ki, Allah haqdır, inanıram ki, burada olan adamların çoxu Allahın özlərinə qarşı möcüzələrini görüb, bəli. Çünki dəfələrlə görmüşəm özümə qarşı. Möcüzələr görübdür. Möcüzələr görməyin Allaha nə aidiyyəti var? Qadan, möcüzələr gördüyün Allaha nə aidiyyəti var? Ya şimdi əskəriyə gedir cəmaat, hamı qurban deyir, hamı nəzir niyaz deyir, varının uşağı ölmür, kasıların yarısı ölür, yarısı da yarımcan olur. Və salamat gələnlər də olur. Nədir indi? O bizlər qurban deməmişdi.
Ölenler kurban dememişti, nezir niyaz dememişti. Ha? Bir nefer avariya düşür, birini Allah saxlayır, birini saxlamır. Biri ölür, birinin əmrini neynəmir. Körpə uşaq ölür, onun nə günahı var? Gələcəkdə Nizə atasıydı hamının qarnını. Gör nə deyirlər? Gör nə deyirlər? Deyirlər çox vaxtı biri gəlir Peyğəmbərin yanına ki, ay Peyğəmbər, yəni ya daha doğrusu bir Peyğəmbər baxır ki, uşaqlar çayda çimir, göldə çimir. Uşaqlar göldə çimir. Bir uşağın da gözləri kordur, göldə çimə bilmir. Qıraqdan oturub durur, o onların səslərini dinləyir. Və Peyğəmbər Allahdan xahiş edir ki, bu rəvayəti eşidirsiniz də. Gör hapa copa bax, hapa copa bax. Allah'a müraciət edir ki, ay Allah Taala. Ay Allah Taala. Bəs deməzsinizmi? Bu uşaqlar çimir, bu yazıq qıraqdan baxır da, bunun gözləri kordur. Bunun gözünü aç da. Deyir, açsam çox fəsadlar törədər, amma aç deyirsən açıram. Və gözünü açır. Allah gözünü açır. Bunun gözü açılan kimi. Gözü açılan kimi gedir, qəmişlər yoxdur mu qəmiş? Qəmişlərin ucunu itiliyir, hamısını suyun içinə belə batırır. Tulluyur, o da gedir batır belə. Yaş qəmiş. Və uşaqlar kəllə vurduqca hamısı qanı tökülür, qanı. Burada bir neçə sual ortaya çıxır. Bu Allah Taala bunun gözünü açır, niyə ağlını əlindən alır? Əgər belədirsə. İkinci sual ortaya çıxır. Biz özümüz kəndlə bağlı adamlarıyıq. Necə ola bilər ki, kənddə kimsə suyun içinə şüşə qırıb tökər, ya belə qəmiş, belə sala ora uşaqlar bir-birinə qanı tökürər. Bütün kəndin uşağının qanı tökürər. Və uzaq başı bir dənə xiyar atılır ora, xiyar atılır ora. Görür ki, ayağını şüşə kəsdi, ya qarnına nəzə batdı, bütün hamıya xəbər çatır ki, burada çimmək olmaz. Hələ nəzərə alın ki, əvvəllər iletişim yox idi. Bir dənə müəllimə var idi, nə idi o müəllimənin adı? Nə idi o? Bizim kənddə. Nə idi o? Bir cürə müəllim idi. Müəllim belə kəndə girəndə, bazara girəndə bütün kənd xəbər tuturdu. Sadəcə düzgün danışmırsınız, düzgün rəvayətlər deyil axı. Gerizəkalıyıq biz bu rəvayətə inanaq. Gerizəkalıyıq biz. Bizdə də olurdu da, bəziləri təzə evlənib kişinin oğlu, məsələn, gəlib şüşəni qırıb tökürdü ki, uşaqlar burada çinməsin. Təzə evlənib, arvad zat görməsin, hayır. Sonra hamı orada çinmirdi, bilirdi ki, şüşə tökülür, ya o zaman biri əğri kəsiləndə bilirdik. Hamı başqa yerdə çinmirdi. Burada nə var ki? Bunu başa düşmək üçün akademiya qurtarmaq lazım deyil. Hər şeyi niyə Allaha qatışdırırsınız? Mənim maraqlıdır. Bədbəxtçiliyimiz bundadır bax. Bizim bədbəxtçiliyimiz bundadır bax. Xiyar əkirik, məhsul gəlmədi, Allah elədi. Qartof əkirik, məhsul gəlmədi, Allah elədi. Qar çox yağdı, yağış çox yağdı, Allah elədi. Harınıza bir şüşə qızdırdı günəşdən, ya bir sigaret kötüyündən hər yer yandı, Allah elədi. Ay həyatımız bədbəxt gəldi, ailəmiz dağıldı, Allah elədi. Allah eləmədi, çoxunu qaynanı elədi. Nə terror elə, Ermənistanda boşanma səviyyəsi heç 1% deyil. Gürcüstanda boşanma səviyyəsi heç 1% deyil. Amma Azərbaycanda evlənənlərin yarısı tam 45% boşanan var. Niyə? Çünki hamısını ilham elədi. Çünki ilham eləyib, hamısı yoxsulluqdan, aclıqdan, səfalətdəndir. Niyə Ermənistanda, Gürcüstanda cinayət? İki ölkənin birlikdə cinayətindən 10 dəfə çox Azərbaycanda cinayət olur, oğurluq olur. Niyə? Hələ çoxsa kitaba salınmır ha. Çünki Azərbaycanda dolanışıq yoxdur. Biz amma hamısını Allahdan bağlayırıq. Hamısını Allahdan bağlayırıq. Ay ki, Allahdan heç nəyi bağlamayın. Heç talihinizi belə bağlamayın Allahdan. Nətər Azərbaycanda bədbəxtsən, Azərbaycanda bədbəxtsən, xaricə gəlirsən, işləyirsən, iş var, aş var, çörək var, xoşbəxtsən. Necə olur elə? Hər şeyi Allahdan bağlamayın. Allah yaradıcı qüvvədir. Xoş o adamın halinə ki, onun hansısa bir güclər, gözə görünməz qüvvələr, o bioenerji, nə enerjilər dəstəkləyir. O da nadir adamlar olur. Nadir adamlar olur. Uydurma ərəb rəvayətləri. Bəli, uydurma ərəb rəvayətləri. Ondan indiki uşaqlar necə? Ay, ooo. Qadanı zalim belə adam azdı deyə özəl söhbət edirəm də. Adam 3000-5000 adam olanda birisinin belə söhbət. 3000-5000 adam olanda dostlar, belə söhbət eləmirəm axı. Vacib məsələlər söhbət edirik, başqa şeylər. Ay, mən indi uşaq vaxtı Ruslan və Lyudmila kinosuna, Sehirli Xalata, sonra hansı kinolar idi? Bir qalanın sirri. Bu kinolar var da, sevdiyimiz kinolar. Multfilm, Nupagadi, Zayac, sonra neydi o? Tom and Jerry. Bu multfilmlərə Tom and Jerry sonradan çıxdı da. Nupagadi də gec çıxdı biraz. Amma ən çox əvvəl nə idi? Bir qalanın sirri. Ruslan və Lyudmila. Sonra belə kinoları qoyuram uşağın qabağına, balaca uşağa. Deyirəm, ay bala, biz buna hər həftə baxırdıq, ölürdük bu kinolardan ötə. Deyir, atası başı xarab idi. Buna da baxırlardı. Ay, indiki uşaqların şuuru, beyni, buna deyir, hansısa geri zəkalı baxar, bu çor-çor aldadırlar burada cəmat. Belə baş olar, belə nə bilim şey olar. İndi yəni, indiki uşaqlar daha müasirdir, onların beyni daha aktivdir. Bəli, bu ərəb nağılları o illərə aid idi, o illərə aid idi. İndi ərəb nağılları üçün bax, bir misal çəkək də. 15-ci, 16-cı, 17-ci əsrlərdə və yaxud deyək, 5-ci, 6-cı əsrlərdə, yox, harca deyək, məsələn, İslam dini yaranandan bu tərəfə gələk, bu tərəfə. Qardaş, bax deyirəm sizə, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19-cu əsrlərdə Quran-ı Kərim kitabını yandırsaydılar, Quran-ı Kərim kitabını yandırsaydılar, aşağılasaydılar, inan Allaha savaş olardı. Milyonlarla, minlərlə adam ölərdi. İnan Allaha. İndi baxın, Avropada çayın o üzündə Quran-ı Kərimi yandırırlar, bu üzündə minlərlə müsəlman miting eləyir. Quran-ı Kərimi yandıran adamın
Əlindən almaq üçün çaya atılıb o izə keçmək istəyən 2 nəfər olur. Ya onun üstünə heç çay olmasa belə üstünə cuman adam 2-3-5 nəfər olur. Polis də gözünə qardan kimi hamı dincəlir. Yəni, məsələn deyim də 19-cu əsrdə, məsələn deyim də 18-ci əsrdə bir deputat çıxıb, bir deputat və yaxud kimsə çıxıb İmam Hüseyin bayrağına əski parçası desəydi, indi qan su yerinə axmışdı. İndi niyə nə olub? İndi nə oldu? Cəmaatda dinə, imana, inamsızlıq da azaldı. Deyil həmətən. Bilirsiniz, ən çox niyə azaldı? Bunun səbəbləri çoxdur, milyonlarla səbəb. Stalin peykilərindən tutulmuş, qərbin texnologiyasının əlimizə qədər çatması, texnologiya inkişaf eləməsi, əvvəl biz Almana necə baxırdıq, İngilisə necə baxırdıq. İndi can bir-birə, hamı bir-birinə ərə gedir, dostlar, kanka olursunuz, dil bilirsinizsə. Yəni, insanlıq elə bir ki, bu sosial şəbəkə insanlığı necə deyək, bir-birinə birləşdirdi, sevdirdi deyək, belə deyək. Amma bir dənə Əfqanistanı sevdirənmədi, o əcaib idarəçiliyi sevdirənmədi. Qalan insanlığı bir-birinə sevdirdi. Ateist görəndə düşmən görürdü. İndi Yapon görəndə az qaldıq boynuna tularaq qucaqlayaq. Yapon, onun kimi ağıllı adamlar mı? Buna görə əxlaqlı, namuslu, tərbiyəli olmaq üçün dinə ehtiyac yoxdur. Bəli, bəli. O ərəblər gəlir, qızlarımızı qayırırlar, ha. Ərəblər gəlir, qızlarımızı qayırırlar. Allah bə! O Qətərəz də bombalar düşür, ha. Sizin qisasınızdır, bax alınır. Sizin qisasınız da alınır, ha. Sən Qətərə gedə bilirdin. Hə, gedə bilərdin. Hamballığa ya da verməyə. Gedə bilərdin. Hamballığa, kişilərimizi hamballığa heç qəbul eləmirlər. Qadınlarımız verməyə gedə bilərdi. Eləmi? Allah bə! 1 milyonluq ev neçəyədir bilirsinizmi Qətərdə? 1 milyonluq ev. 200 min alan yoxdur. 100 minlik bir dənə deyək ki, bir potka, bir otaqlı ev, 30 minə heç alan yoxdur. Hər yer boş qalır. Hamı satıb gəlir Avropaya. O şeyxlər var, pullu şeyxlər. Hamısı qaçıb gəlirlər. Allah bə! Gəlib qızlarımızı qayırdılar. İlhamın otellərində qızlarımızı qayırdılar. Gecə gün burada demədim, Allah, ay Allah, neft qaz erası bitir. Biz burada demirdik, neft qaz erası bitir, ay Allah. Bu bizim zəifliyimizdən istifadə edib qızlarımızın namusuna göz dikən, qızlarımızın namusuna sataşan bu ərəblərə bir bəla yetir. Allah, demirdik mi biz? Yetirdi də bu. Yetirdi də bu. Ha, qardaş, İranda milyonçu yoxdur. İranda milyonçuların sayı hesabı yoxdur. Qardaş, İsraildə milyonçu yoxdur. Milyonçuların sayı hesabı yoxdur. Görmürsünüz bir Yahudi gələ Azərbaycanda qızlarımızla bazlıq edir. Görmürsünüz bir dənə fars. Bir dənə fars. Və yaxud fars olmasın, İran devlətinin hazır bir vətəndaşı gəlsin, qırmızı kitaba düşən quşlarımızı günüz ov eləsin. Gecə də 2 ayaqlı ceylan kimi bizim yuxuda görənmədiyimiz qızları yatağına salsın. Eşələsin, yesin. Görmürsünüz? Ha? Nə oldu ya bu götü poxlu körfəz ölkələrinin 5-6 şeyxə bağlı padlislər gəlib bizim qızları aymalı girdilər. Ha? İlham Əliyev kişilərimizi zəif salmışdı, ha? Gördünüz mü indi başlarına nə gəlir? Allah var, Allah. Bəli, Allah, yaradan var. Bizim səsimizə səs verən var artıq. O enerjidirmi? Nə bilim, o uzaylılardırmı? O tanrıdırmı? Allahdırmı? Boqdurmu? Hər nədirsə, bir zalimi digər zalimin əlindən cəzalandırırlar. Hər nədirsə, məzlumların üzünü güldürən bir zaman, bir məkan, mübarizə edən zaman qarşımıza çıxır. Nə olur 7 nəsil Heydər Əliyev, İlham Əliyev bu xalqa divan tutdu, indi nəsə ortaya çıxır. Çünki indi milyonlara boyun əyməyən oğullar var indi. Əvvəl bir şübhəlidir. Əli Kərimlinin 100 əməlindən 90-ı şübhəlidir, 10 dənəsi də düşündürücüdür. Amma indi görün nə qədər milyonlara tüpürüb mübarizə aparan var Qabil kimi. Görün nə qədər odda yanmaz, suda batmaz, puldan alınmaz oğullar var. Belə olanda da Allah bərəkətini, Allah nəsə yetirir də bə. Allah nəsə yetirir də bə belə olanda. Dostlar, qardaşlar, bir saniyə gəlin. Allah nə deyir? Allah deyir ki, səndən hərəkət, məndən bərəkət. İndi Allah deyir, yenə deyirəm, o bizi yaradan deyir, o laboratoriyalar deyir. Hətta bizi yaradan laboratoriya varsa, bir dənə də sübut deyilmi sizə? Zaten demişəm, bilənlər bilir. Avropada çipsiz it pişik yoxdur. Varsa da çox azdır. Avropada çipsiz it pişik yoxdur. Amerikada. Hamı çipləyir. Yaxşı. Qardaş, milyonlarla, 100 milyonlarla heyvanları çipləmişik. Hətta İlham Əliyev orada ceylanlar buraxıb cüyürlər zadara İlham Əliyev. Quşlar. Hamısını çipləyib buraxdılar. Yaxşı, dünyada bütün bu canlılar çiplənirsə, bunların bu dünyada milyonlarla, 10 milyonlarla, 100 milyonlarla, bəlkə də milyardlarla canlıları insan evladı, biz götü poxlular izləyə biliriksə, deyirsən bizi laboratoriyalarda yaradanlar bizi izləyə bilmirlər. Nə danışırsınız? Burada elə şey deyərəm ki, elə bir sübut göstərərəm ki, bu efirdə, burada mənlə razılaşmayan hər biriniz mənlə razılaşarsınız. Amma mən göstərmənəm, o da mənim sirrim olsun. Deyərəm, yaradan var, amma takip edən çox azdır. Elə deyil. Xoş o adamın halinə ki, onu yaradan onu takip edir. Vəssalam. Bəli, həyatınızda hər bir insan həyatında möcüzələr var. Yaxşı, pis, amma bunun çoxunu Allahdan bağlamayaq. Vəssalam. Sənin qarmağından, mən balıqçı olmuşam eyni zaman. Mənim qarmağından düşən, ağzı cığır düşən balıq, düz həmən balıq, görüntülü suda balıq tuturuq da. Həmən balıq,
Və yaxud qarmaqların quyruğuna keçdiyi, altdan quyruq tərəfə keçdiyi balıq mənim böyrümdə Mahirin qarmağına düşür. Mənim qarmağımdan düşəndə onun Allahı var idi, xilas elədi. Onun qarmağına düşəndə də Allah onu 5 saniyəlik xilas eləmişdi, eləmi? Qardaş, hər şeyi Allahla bağlamayaq. İndi yaşı bu 1-ci Qarabağ savaşında qurtuldu, 2-ci Qarabağ savaşında öldü. Aprel döyüşündən qurtuldu, 44 günlük savaşda öldü. Qəzza savaşından qurtuldu, Livan savaşında öldü. Qardaş, bu bombanın altından qurtuldu, o bombanın altında öldü. Hər şeyi Allahla bağlamayaq. 4 il məhsulun olmadı, 1 il məhsulun oldu. Hər şeyi Allahla bağlamayaq. Dəyərli həmvətənlər. Bəli, möcüzələr var. Hətta Allahla bağlı möcüzələr var. Bəlkə də. Amma bu nadir hallarda insan həyatında 1-2 dəfə, uzağı 3 dəfə ola biləsi bir şeydir. O da nadir insanların nadir həyatında. Amma biz zırt başına hər şey yapır. Qarnımız ağrıdı, oh Allah niyə belə elədi? Başımız ağrıdı, Allah niyə belə elədi? Olmur axı. Qabil İlhamdan danış. O dindar 100% Cöhər Dudayev. 100% dindar. Dinçilər belə şey xoşlamırlar da danışmağa. Deməli, dünyamızda maraqların müharibəsi gedir. Siyasət pul ilə idarə olunur. Kimin pulu çoxdur dünyada o söz sahibidir. Sadəcə onun oyun qaydalarına riayət etmək lazımdır. Əks halda məhv edirlər. Sizcə belədirmi? Sən İlham Əliyevin sözünü dedin burada. Sonuçta İlham Əliyevin güc kimdədir, pul kimdədir? Yox, düz demirsən. Sən düz deyirsən. Hansı ölkələr üçün, hansı idarəçiliklər üçün sən düz deyirsən? Sən Azərbaycan üçün düz deyirsən. Amma Almaniya üçün düz demirsən axı. İlham Əliyev neçə milyon pul buraxdı, məni öldürə bildi mi? Amma İlham Əliyev mənə buraxdığı pulların, o pul qədər puldan Rusiyada, Türkiyədə və yaxud Azərbaycanda yüzlərlə adam öldürə bilərdi, amma Almaniyada məni öldürəmədi. Bu bir. İkinci, mən Almaniya devlətini 6 dəfə məhkəmədə utdum. Devləti utdum, Almaniyanı. Mən Azərbaycanda deyil devləti, bir Uçaçkovunu, bir icra başçısını uda bilərdimmi? Demək ki, bəzidir, Almaniya, İlham Əliyev mənə Almaniyadan almaq üçün 1 milyard yox, bir neçə milyard pul verməyə hazırdır. Verə bilir, deyəcəksən, milyard tanımırsan. Ən balaca nazirin, belə Doğuşan nazir var, baş nazir. Ən balaca mavinin, ən balaca oğlunun, ən balaca Litvada, ən balaca Rigada, ən balaca Bankda 1 milyardını doldurublar. 1 milyardını. İndi görün, ən böyük nazirin, ən böyük oğlunun, ən böyük ölkədə, ən böyük Bankda nə qədər milyardları var? Azərbaycan məmurları üçün milyard tonqal qalyarlar milyarddan. Hər bayramda. Ərşə qalxar istiliyi. İranda molla bitməz, general bitməz, Azərbaycanda məmurların milyardları, xalqdan soyduğu milyardlar bitməz. Azərbaycan, İlham Əliyev məni Almaniyadan almaq üçün nə qədər milyardlar tökdü? Alındıra bildi mi? Xeyr. Hələ ki, xeyr. Demək ki, elə yerlər var ki, elə məkanlar, elə güclər var ki, milyardlar belə çarə olmur. Milyardlar belə çarə olmur. İndi İlham Əliyev vəzifədən götürürlər, qələmi qırılır. Yəni qələm qırılıb çoxdandan. Sadəcə qırağa atılacaq, inşallah mayın 5-i 10 arası gizli bir toplantı olacaq. İlhama 3 gün vaxt verəcəklər. İndi deyirlər hazırlaş. Hazırlaş gedirsən. Amma onda öncə deyəcəklər 3 gün bəsdir. İlham Əliyevin milyardları kömək ola bilirmi? Kömək ola bilirmi? Və yaxud uzağa getməyək. Kəmaləddin Heydərovun bacıları, bacısı uşaqları ölümlə əlləşir anası. İlham Əliyevin milyardları, trilyonları var, oğlu ölümlə əlləşir. Çarə ola bilirmi? İlham Əliyevin milyardları var, Alyonanın bircə kasetinin videosunun yayınlanmasına, mehmanın ağzının bağlanmasına səbəb ola bilirmi? Demək ki, sənin dediyin bəzi banan ölkələrində keçir. Çox misal çəkmək olar.